Allahın sülhü, əminamanlığı, rəhməti, bərəkəti, mərhəməti, islahatı, xeyirli aqibəti olsun üzərinizdə. İbrahim oğulları, adam övladları və kim ki bizi izləyir. Dəfələrlə də qeyd edirik ki, istər bu təsadüfən, istəyər düşünülmüş şəkildə ki, haqqı axtaran kəslər ki, izləmək istəyirlər. Sonsuz sayda Allaha şükürlər olsun. Allahın haqq yolu bütün Allahın bəndələri üçün açıldır. Allahımıza, aləmlərin Rəbbi olan Allahımıza sonsuz sayda şükürlər olsun. Allahımız bir daha bizlərin boynuna bu minnəti qoyur ki, bizə bu imkanı verir ki, bizə əta elədiyi bu vasitələrdən, bu neymətlərdən, bu Justin kanalı vasitəsilə biz çıxışlar edə bilirik, Allaha tərəf çağırışlar edə bilirik və Allah yolunda zərbə vurub, inananlara aid olan ayətləri yaşamağı Allah bizlərə nəsib edir. Sonsuz sayda Allaha şükürlər olsun. İndi isə Allahın izni və yardımı ilə çalışırıq hər dəfə olduğu kimi Quran qiraətindən qabaq ki, İbrahim oğulları Quranın ayətlərinə isnad edərək oradan aldıqları, Qurandan aldıqları vəh, ilhamdan, hikmətdən ki, istəklər tərtib ediblər. Onları Rəbbimiz olan Allaha ərz edib, sonra da inşallah Quran çevirməsinin qiraətinə qaldığımız yerdən davam edərik. İsmi ilə Allahın, Rəhmanın, Rəhimin. Güvənirik Allah ilə şeytandan müraciət etmişdən. Rəbbimiz, sənin izninlə və yardımınla başlayırıq mübarək Quranın çevirməsinin qiraətinə. Bərəkətli et və qəbul et bizdən niyyətimizi və elmimizi artır. Vasitə axtarıq üzərinə səni özümüzə arxa vəkil bilib sənə təvəkkül etməyə. Dillərimizi sənin zikrin və şükrünlə rəvan et. At qəlbimizə o şeyləri ki, axirətin günündə bizlərə nicat verər cəhənnəm əzabından. Bağışla bizləri rəhm et. Sən rəhm edənlərin ən yaxşısısan. Qəlblərimizdən kini, küdurəti, paxıllığı, təkəbbürlüyü və sənin xoşuna gəlməyən şeyləri silib atmaqda bizlərə kömək et. Nəfsimizi, ruhumuzu, canımızı əqlimizə tabi etməkdə bizlərə yardım et. Ən gözəl neymətlərindən olan neyməti, şəhadəti bizlərə qismət et. Bir daha Rəbbimiz sənin isminlə. Bismillahın Rəhmanı Rəhimin. İnşallah Bəqərə surəsinin, Allahın mübarək Quranının, o Quran ki, Məhəmməd Əleyhisselamın üzərinə haqq olaraq nazil olub və bizlər üçün miras qalıb, o Quranın Bəqərə surəsinin, 2-ci surəsinin 164-cü ayəsində inşallah qiraətimizə davam edəcək. Həqiqətən, xəlq olunmasında səmaların və ərzin və ixtilafında gecə və gündüzün və gəmidə hansı ki cari olur dəryada nə ilə ki mənfəətlidir insanlara və nə ki nazil edib Allah səmadan su və diri etməsində onunla ərzi ölümündən sonra və onda küllü canlılardan qaldırmasında və sərfində küləklərin və buludun tabeliyi arasında səmanın və ərzin ayətlər var əql edən oğul üçün. Sonsuz sayda Allah'a şükürlər olsun. Həqiqətən də insan Allahın ona bəxş etdiyi böyük neymətlərdən biridir ki, o əql. O əqllə düşünəndə onun üçün həqiqətən də o ayətləri görərlər. Səmaların və ərzin xəlq olunması. Səmaların xəlq olunmasına Allah deyir ki, etdik onu 7 təbəqə və sizə yaxın olan səmanı bürclərlə bəzədik.
ulduzlarla mı, bölçlərlə belə bir yer var. Və deyir ki, səmaların xəlq olunması böyükdür, yoxsa onların, oturub insan bunu düşünür. Ərzə gələndə, deyir, ərzi sizin üçün fərş etdik, səmanı bina etdik, ərzi sizin üçün döşədik, nə gözəldir döşəyənlərik biz. Deyir, və ərzdə olanların nə varsa cəmiyyən sizin üçün xəlq etdik. Deyir, və ixtilafında gecə və gündüzün, gecə gəlir, günüzdən sıyrılır, çıxır və sonra gündüz gecədən sıyrılır, çıxır. Bir növ bizə Allah hər gün bu böyük bir varlıqdır. Gecə böyük bir varlıqdır, gündüz. Gör, nə boyda məkanı əhatə edir. Gecə də, gündüz də. Bəli, Allah hər gün insana öz qüdrətindən, elə hər an, onun üçün də Allah bu ayənin sonunda deyir ki, ayətlər var, əql edən qovm üçün. Gündüzü öldürür, gecəni dirildir. Gecəni öldürür, gündüzü dirildir. Və bunu hər gün bizə göstərir ki, biz ağıl sahibi olub düşünək. Onun üçün də Allah deyir, səmaların xəlq olunması böyükdür, yoxsa onların? Bəs o boyda kainatın o müəyyən hissəsi var ki, çıxdın müəyyən bir orbitdən, yerin orbitindən, nə boyda qaranlıq, zülmətdir. Və Allah istədiyi bir tərəfə, sən o getdin, orada sən işıqlığı görürsən, işıqlıq olur. Necə ki, onu bugün. Bəli, şəmsin və qəmərin xəlq olunmasından Allah deyir ki, onu deyir, sizin üçün xəlq etdik, sizin üçün rahmetdir. Mümkün ki, ancaq bu yer kürəsinə aid olan, bu ərzə aid olan bir şeydir ki, onu yaradıb. Bəli, bu ərzin bir hissəsini qaranlıq edir, bir hissəsini gecə. Otura düşünək. Bu qüdrət sahibi. Bu qüdrət sahibinin tanınması üçündür bundan. Və bu bizim özümüzə lazımdır. Allahın ehtiyacı yoxdur. Allah bütün ehtiyaclardan ucadadır, uzaqdadır. Allah ehtiyacsızdır, qənidir, həmiddir. Biz fəqirlərik Allahımıza, Rəbbimizə tərəf. Allah da deyir ki, baxın da, o boyda gündüzü öldürüb, gecəni dirildirəm, gecəni öldürüb, gündüzü dirildirəm. Sizin öldürüb qaldırılmağınız mənim üçün bəyəm çətindir. Danışır da Allah. Birdən deyərlər ki, necə danışır? Deyir, ayətlərlə. Oxuyuram Allahın ayətlərini. Allah istədiyi qədər oradan ilham verir. Allahın ayəsi var. Ağaclar, qələm, dəryalar mürəkkəb olar və 7 dərya ona qatılar, bitməz Allahın kəlmələri. O dəryalar bitər, Allahın kəlmələri bitməz. Haradadır o kəlmələr? Deyir burada. Oxuyursan və Allah istədiyi qədər sənə buradan ilham verir. Bu gələn fikirlərdə əgər Allaha şirk varsa, bəli, bu Allahdan deyil. Əgər Allaha şirk deyilsə, niyə onu mən Allahdan bilməyim? Bəli, mənə bu gəlir ki, ayıl da, nə deyil? İnanmırsan, sən öldürücüyəm. Sən görmədin, bugün neçə saat gördün bu gündüzü, nə boyda ərazidə gördün bunu, nə boyda böyük bir şeydi. Öldürdüm onu bir anda. Gecəni diriltdim. Gecə bürüyüb, gör nə boyda ərazini bürüyüb, nə boyda məkanı bürüyüb. Onu öldürəcəm, gündüzü dirildəcəm. Öz qüdrətini hər gün göstərir bizə. Və gəmidə hansı ki cari olur dəryada, nə ilə ki mənfəətlidir insanlara. Bu elə belə deyil, gəmilərin üzməsi. Bu Allahın qüdrəti sayəsindədir. Əvvəl də eləyək insan, əvvəl də düşünək də bunu. Allah istədiyi qədər onu verdi və sənə ram etdi. Və unutmayaq, o gəmini düzəltdiyimiz materiallar elə belə deyil.
Burada Allah'ın ayətləri var. Necə ki, ayə var. Deyir, Allah'ın sənə ram elədiyi miniklərə süvar olanda deyirlər ki, Sübhandır Rəbbim ki, bu minikləri bizə ram elədi. Bizdə buna qüvvə qüdrət olmadıqda elə material yaratmazdı, verməzdi. Elə bir material ki, sən o material düzəldib suya girə biləsən oynan. Və yaxud da suyu elə bir tərzdə, elə bir maddələr tərkibində yaradardı ki, hər hansı bir materialın ona girsən də batardı. Allah deyir. Allah verib, elə belə demir. Gəmidə hansı ki, cari olur dəryada, nə ilə ki, mənfəətlidir insanlara. Tavsican deyir. Və nazil edib Allah səmadan su diri etməsində onunla ərzi ölümündən sonra. Bəli, elə su nazil edərdi ki, əksinə, daha da bütün bitkilər məhv olardı. Allah bununla göstərir, Allah zalim deyil. Allahın ehtiyacı yoxdur kiməsə nəyəsə zülm eləsin. Ancaq Allah istəyir ki, insan onun özü üçün, insan özü üçündür. İnsan Allahı görüb, Allahından olan yaxşılıqları görsün və bilsin ki, bütün yaxşılıqlar onun Allahındandır, onun Rəbbindəndir. Bütün pisliklər onun özündəndir. Nə pislik edib Allah? Səmaları xəlq edib, ərzi xəlq edib bizim üçün. Gecənin gündüzün ixtilafında bizi üçün xeyir var. Bəli, birində deyir ki, gecə sakin olmamızda onun üçün, günüz çalışmağımızda, təlaşmalaşlı olmağımızda. Bunda da ayətlər var. Gəmidir, verib ixtiyarı var, dəryanı verib ixtiyarı var, giyindiyin bəzəklər, yediyin təzə ət, nə bilim, nə, o qədər ruzu neymət, gəzirsən, həzz alırsan. Bəs buna görə insan heç olmasa şükür eləsin. Dili yorulsun, şükür eləməkdən. O dili bu işə görə yorulsun. Ancaq nə qədər başqa şeylərə görə dilimizi yorulur. Bəli, elə bir su nazil eləyərdi ki, əksinə, həyat yox, diri etməzdi, ölüm gələrdi onunla. Allaha sonsuz sayda şükürlər olsun. Allah bunu edir ki, bəlkə insan aylar və o səmadan nazil etdiyi su, onun bir növ bənzərini Allahın bu səmadan bizə göndərdiyi, yəni lövh-i məhfuzdan, hifz olunmuş lövhədən göndərdiyi, nazil etdiyi, Cənab Cəbrailin vasitəsilə, vaxtı ilə özü bildiyi qədər Musa aleyhissalama, İsa aleyhissalama ondan qabaqki öz rəsullarına istədiyi qədər göndərib və sonra da Muhammed aleyhissalama nazil etdiyi tam kamilləşmiş şəkildə olan öz yazılar toplumunu, yazılarını göndərdi ki, bununla insanlar axirətəcən yol tutub geçsinlər. Və bu həmən səmadan nazil etdiyi o neymətdir ki, onunla bizlər də ərzin materialından, torpaqdan yaranmışıq. Biz də ölülər idik. Bu 24 saat çıxış edənlər, bizlər ölü idik haqqın bərabərində. Allah bizi diri etdi. Və indi bizim boynumuza bu minnəti qoyub ki, bizi dirildib, indi biz də Allahın izni ilə sizləri diri olmağa çağırırıq. Allahın ayətlərinə tabi olmaqla özümüz də, sizlər də hamımız əbədi dirliyə qovuşa bilərik. Allah bunu çağırır bizi. İndi nədir? Bizə bu minnəti qoydu boynumuza. İndi bunu söylədiyimizə görə bizi söyüb, döyüb təhqir eləməlisiniz. Allahın öyrətmələrini söyləyirik də sizə. Demirik ki, biz sizdən artırıq. Deyirik ki, biz də ölüydik. Biz də sizin kimi idik. Bizim də günahımız, küfrümüz, xətamız nə ki var idi, indinin özündə də var. Ona görədir ki, insan daima ölənəcən, son anlacan, nə qədər ki, ağlı başındadır, islahatda olmalıdır. Bəli, bu ayətlərin hesabına dirildik. İndi bu ayətlər bizim üzərimizə nazil oldu, biz dirildik. Küfrümüz ölüb, imanımız dirildi. İndi bu ayətləri çalışırıq daima, çoxlu-çoxlu zikr eləyək ki, o diriliyimiz əldən getməsin. Və eyni zamanda bunu o diriləndən sonra, imanımız diriləndən sonra onu gördük ki, biz paxılı olmamalıyıq. Biz Allahın həqiqətlərini gizlətməməliyik. Biz Allahın yazılarını insanlardan gizlətməməliyik. Əksinə onları bəyan eləməliyik. Bəyan eləməsək, gizlətsək,
Allah'ın və bütün lənət edə bilənlərin bizə lənəti olacaq. Biz Allahdan qorxuruq. Onun üçün də bizi təhqir, böhtan edirlər. Onlardan qorxmuruq, çəkinmirik və o şeyə görə özümüzü əskiylik bilmirik. Əskiyliyimiz Allahımız üçündür, Rəbbimiz üçündür. Biz onu özümüzə əskiylik, alçalıq bilmirik. Əksinə, Allah bizə vəd verir, onsuz da bilir. Biz bilirik də Quran ayələrinə görə ki, bizi bu yolda belə şeylər gözləyir. Bunlara baxmayaraq, biz bu şeyləri, bu ayətləri söyləməyə özümüzə borc bilirik. Bu şərəfli, məsuliyyətli vəzifəni yerinə yetirməyi özümüzə böyük bir minnət, Allah tərəfindən minnət və böyük bir şərəf bilirik. Sonsuz sayda Allah'a şükürlər olsun. Kim gələcək? Xoş onu aldı. Bunu edirik ki, bəlkə o kəslər də dirildilər. Sözsüz ki, Allah özü bilir kim hidayətlə gəlir, kim imanla daxil olub, kim isə küfürlə daxil olub. İmanla daxil olan, imanla da davam edəcək bu yolu. Küfürlə daxil olan, küfürlə də çıxıb gedəcək. Onun üçün də gəlin unutmayaq, qardaşlarımız, məndən öncə, məndən sonra çıxış edən qardaşlarımız tez-tez Allahın bir çox ayətlərini, o cümlədən ayətlərini qeyd edirlər ki, unutmayaq. 58-ci surənin 7-ci ayəsinə görə Allah bizimlədir. Allah o ayətdən bizə öyrədir ki, hər nə söhbəti edər isə, gizli bir söhbət edər isə, bilək ki, harada olursa olaq, neçə nəfər olursa olaq, bir Allah artıq bizimlədir. Quran qiraəti zamanı Allah öyrədir ki, 7-ci surənin 204-cü ayəsində bunu öyrədir bizə ki, Quran qiraəti zamanı Quran qiraətinə qulaq asın, sükut ixtiyar edin. Ola ki, deyir, sizə rəhm olunsun. Və Allah öyrədir ki, Allahı yad edin. Allahın yad olunmasına səy edin. Onda ki, cəm olmuşu deyil, cəm olmuşu bir neçə nəfər. Allah özü bilir dəqiq sayımızı. Bir artıq Allah da bizimlədir, unutmayaq. Və nida olunanda islahata tərəf, onda Allahın yad olunmasına tərəf səy edin. Və beyi buraxaq. Bu bir beydir. Ahirətdə nicat tapmaqdan ötürü, ahirətdəki o əzəmətli əcri, mükafatı almaqdan ötürü Allah özü deyir. Və deyib, bu sizin üçün xeyirlidir əgər bilən olsaydınız. Buna Allah öyrədir. Unutmayın. Və bəli çalışırıq da, necə ki, məndən öncə çıxış edən qardaşımız Quran qiraəti zamanı 2-ci surənin 44-cü ayəsini qiraət elədik. Bəli, unutmamalıyıq. Bu günləri bəli çıxırıq biz burada, cəmaata əmr və məruf edirik. Və çalışırıq ki, özümüzü də unutmayaq. Unutsaq, axı biz kitab tilavat edirik, Allahın yazılarını tilavat edirik. Biz ağıllı olmalıyıq, biz özümüzü unutmamalıyıq. Və eyni zamanda insanların da bunu nəzərinə çatdırır ki, bəli, unutmayın, siz də unutmayın özünüzü. Unutmayaq ki, biz hamımız öləcəyik. Bir gün bizi bizdən soruşmayıb, xəlq eləyən Allah. Bir gün gələcək ki, bizdən soruşmadan bizi meyit edəcək. Və bizdən soruşmadan da o malik olan Allah, mütləq hakimimiz olan Allah, bizim Rəbbimiz olan Allah, aləmlərin Rəbbi olan Allah, şahlar şahı, qüdrətli malik, müqəddəs malik olan Allah bizi bir gün bizdən soruşmadan qaldıracaq və biz ona tərəf müraciət edəcəyik və hesab verəcəyik ona. Bəli, cavab verəcəyik ki, biz bu bir müddət ki, bizi xəlq etdi və fəaliyyətimizdə bizim ixtiyarımıza verdi ki, özümüz bilərik. Allah deyir ki, özünüz bilərsiniz. İstəyirsiniz rəş yolla gedin, istəyirsiniz azğın yolla gedin. Allahın ehtiyacı yoxdur. Ancaq Allahın vədi var. Allah zalim deyil. Rəşd yolla, düz yolla gedənin mükafatı budur Allah deyir. Azğın yolla gedənin mükafatı da budur. Allahda ədalətdir. Tam ədalət. Mütləq ədalət, xətasız ədalət, sonsuz saydana şükürlər olsun. İnsan özü özünə baxsın. Bəli, Allah danışıram, görürsünüz, budur. Allaha sonsuz sayda şükürlər olsun. Deyir, və nə ki nazil edib Allah səmadan su və diri etməsində onunla ərzi ölümündən sonra və onda küllü təbərənlərdən qaldırmasında, tərpənənlərdən, bu bitki də ola bilər, bitki də tərpənir. Hər hansı bir insan, heyvan, bunlar hamısı nədir? Həmən o
səmadan nazil etdiyi suyun hesabınadır. Birdən deyərlər ki, insan, Allah deyir, sizi də elə bitki kimi ərzdən xəlq etdim. Nədir? Necə o bitkiyə su lazımdır, bizə bəyəm su lazım deyil. O suyu nazil eləməsə, bu müəyyən ərzaqlar, ruzilər, o həmən suyun hesabınadır. Bəs onlar olmasa, insan neyin hesabına diri qala bilər? Hamımız Allaha möhtacıq. Hamımız. Allah onu etməsə, Allah onu verməsə, kim onu getirə bilər? Allah sabah kəssin o suyun qabağını. Kim getirə bilər? Və kimin karına gələcək o var dövlət? Hə? Və unutmayın, bir gün gələcək ki, mən indi bunu oxuya-oxuya, bu mənim fikrimdə yox idi onu söyləyim. Çünki o mənim qardaşımızın sözü demiş, o mənim bazam da elə bir fikir yox idi. Ancaq indi gəldi ki, söylədim ki, bəli, bir gün gələcək ki, bəli, o su dayanacaq, o səmadan gələn su dayanacaq. Necə ki, bu dünyada birdən Allah o suyu saxlasa, o var dövlətimizin bizə heç bir mənfəəti olmayacaq. Bəli, bir gün gələcək bizim üçün o səmadan Allah su dayanacaq. O gün bizim üçün onda gələcək ki, Allah bizə vəfat bağışlayacaq. Daha bizi üçün səmadan su olmayacaq. Yəni, bizim o varımızın, dövlətimizin bizə heç bir mənfəəti olmayacaq. Ondakı Allah bizi qaldıracaq. Kimə qaldı o var dövlət? Ne üçün qaldı o var dövlət? Nəyə qulluq eləyəcək o var dövlət? Artıq onun mənə heç bir faydası yoxdur. Əgər mən dirikən Allahın mənə qismət elədiyi hər bir imkandan, hər bir neymətdən onun razılığını qazanmaq üçün çalışmadımsa, vay mənim ağlıma. Oturaq, düşünək. Hamımız və sərfində küləklərin və buludun tabeliyi arasında səmanın və ərzin. Sonsuz sayda Allah'a şükürlər olsun. Başqa bir yerdə deyir ki, küləkləri göndərdi ki, məhsul yetişdirən. Başqa bir yerdə deyir ki, müjdə. Müjdədir də, buludları qovur, ölü bir ərzə tərəf. Və o buludların arasından su damcıları nazil edir. Və deyir ki, sən deyir, Allahın rəhmət əsərinə bax. Necədir ərzə həyat verir ölümündən sonra. Sonsuz sayda Allah'a şükürlər olsun. Allah üzərində külli şeyin qadirdir. Allah öz qüdrətini göstərir bizə. Və özünü göstərmək üçün yox, Allah'ın ehtiyacı yoxdur. Bu bizə lazımdır. Bizim imanımızı artır. Bəli, iman əhlinin imanı artır Allah'ın ayələri nazil olanda. Ki biz görək nə cür qüdrətli bir padşahın yolunu gedirik. Və nə cür qüdrətli bir malik öz yoluna tərəf dəvət edir biz insanları. Bundan ancaq qəlbin dağa dönməlidir, böyüməlidir, fərəhlənməlisən Allahın bu neymətlərindən. Və Allah'a şükür eləməlisən, hər birimiz elə. Sonsuz sayda Allah'a şükürlər olsun. Bu qüdrətli malik bizi öz yoluna tərəf dəvət edir və istəyir ki, biz onun razılığını qazanıb və əbədi nicat tapanlardan olaq ahirətdə. Həm bu dünyada, həm ahirətdə firavan yaşayaq. Allah bunu istəyir bizim üçün. Allahın heç nə ehtiyacı yoxdur. Bəli, və küləklərindir və sərfində küləklərin və buludun tabeliyi arasında səmanın və ərzin ayətlər var əql edən qovum üçün. Sonsuz sayda Allah'a şükürlər olsun. Və Quranda neçə yerdə Allah deyir ki, bu Quran ağıl sahibləri üçündür. Deyir və əql etməzsinizmi? Ağılana düşünməz misiniz? Allah deyir. Allah deyir, ağıllı olun. Ağıl sahibi odur ki, o, bax bu Quranı, Allah'ın bu Quranını
Məhəmməd Əleyhisselamın üzərinə nazil olmuş, bizim Rəbbimiz tərəfindən haqq olan bu yazıları götürüb, onunla Allaha tərəf yol tutub getməyə çalışar. Ağıl sahibləri odur. Allah özü deyir bunu. Sonsuz sayda Allaha şükürlər olsun. Bununla həyatını qurar. Bununla hökm eləməyə çalışar. Sonsuz sayda Allaha şükürlər olsun. Allah razı olsun, qardaşlarım. Və kim ki dinləyirdi bizi, Allah razı olsun gecənin vaxtınızdan sərf etdiniz, qulaq astınız. Mən Allahın izni və yardımı ilə bugünkü Quran çevirməsinin qiraətini inşallah saxlayıb və İbrahim oğulları ki, Quranın ayətlərindən tərtib ediblər, o istəklər var, onlardan bir neçəsini Rəbbimiz olan Allahımıza ərz edək, sonra inşallah mən bugünkü çıxışımı inşallah yekunlaşdıracağım. Uca qüdrətli, ali, əzəmətli olan Allahımız, sən doğru buyurursan, Rəbbimiz cəzalandırma bizə əgər undarıqsa, yaxud xəta edəriksə. Rəbbimiz yükləmə üzərimizə ağırlığı nə qədər yüklədi üzərinə o kəslərin ki, bizdən qabaq var idilər. Rəbbimiz yükləmə bizə nə ki taqətimiz yoxdur ona. Əhv et bizdən və bağışla bizim üçün və rəhm et bizə. Sən bizim Mövlamızsan və yardım et bizə üzərində inanmayan qovmun. Rəbbimiz qəlblərimizin əyilməyinə imkan vermə, ondan sonra hidayət edibsən bizi və bəxş et bizim üçün öz yanından rəhmət. Həqiqətən sən Vahhabsan. Rəbbimiz həqiqətən biz inandıq və bağışla bizim üçün günahlarımızı və bizi o əzabından qoru. Allahım mənim, maliki sən mülklərin, verirsən mülk kimə istəsən və alırsan mülkü kimdən istəsən və izzətlidir kim istəsə və zillətlidir kim istəsə. Sənin əlinlədir xeyir, həqiqətən sən üzərində külli şeyin qadirsən. Cövlan edirsən gecəni gündüzdə və cövlan edirsən gündüzü gecədə və xaric edirsən dilini meyyitdən və xaric edirsən meyyiti diridən və ruzu verirsən kimə istəsən qeyri hesab. Rəbbimiz bağışla bizim üçün günahlarımızı və işimizdə israfkarlığımızı və sabit et qədəmlərimizi və inanmayan qovma qarşı bizə yardım et. Rəbbimiz sənin rəhmətin və elmin külli şeyə əhatə edib və bağışla o kəsləri ki qayıdıblar və tabi edirlər sənin yoluna və qoru onları cəhənnəm əzabından. Rəbbimiz və daxil et onları ədin cənnətlərinə, hansı ki vədə vermişdi onlara və o kəsə ki salih idi atalarından və zövclərindən və zürriyyətlərindən. Həqiqətən sən əzizsən, həkimsən və qoru onları pislikdən və kimi pislikdən qorusan o gündə ona rəhm etmiş olarsan və budur əzəmətli uğur. Rəbbimiz bəxş et bizim üçün zövclərimizdən və zürriyyətlərimizdən gözümüzün işığı olanı və et bizi müttəqilər üçün imanlar. Rəbbimiz et bizi sənə təslim olan və zürriyyətimizdən sənə təslim olan ümmət və görək biz əskikliğimizi və tövbə et üzərimizə bizim həqiqətən sən təvvabsan, rəhimsən. Rəbbimiz atır üzərimizə səbir və sabit et qədəmlərimizi və yardım et bizə üzərində kafir qovmun. Rəbbimiz həqiqətən sən bilirsən nə ki məxfi edək və nə ki elan edək və bir şey məxfi qalmaz Allaha səmada və ərzdə. Rəbbimiz həqiqətən biz eşitdik dəvət edənin imana çağırışdı. İman gətirin Rəbbinizə və biz iman gətirdik. Rəbbimiz bağışla günahlarımızı bizim üçün və təmizlə bizi pisliklərimizdən və vəfat bağışla bizə doğru olanlarla birlikdə. Rəbbimiz əta et bizə nə ki vəd etmişdin bizə öz rəsulların vasitəsilə və rüsvay etmə bizi qiyamət günündə. Həqiqətən sən vədinə xilaf çıxmazsan. Rəbbimiz et bizi və zürriyyətimizi islahat üçün ayağa qalxan. Rəbbimiz istəyimizi qəbul et. Rəbbimiz həqiqətən bizə nazil edəcəyin xeyrə möhtacıq. Rəbbimiz bəxş et bizə hikmət və bizi salihlərlə birləşdir və et bizə axırdakılar arasında doğru dil və et bizi nəyin cənnətlərinin varislərindən və rüsvay etmə bizi qalxma günündə. O gün yoxdur mənfəəti mal, dövlətin və oğulların, ancaq kim ki gələrsə Allaha tərəf salim qəlblə. Rəbbimiz öyrət bizə şükr edək sənin neymətinə, hansı ki neymət verdin bizə və bizim valideynlərimizə və ondan ötürü ki əməllərimizi islah edək, hansı ki sən onlara razı olasan və daxil et bizi öz rəhmətinə, salih bəndələrinin içərisində olan aldı. Rəbbimiz sənə təvəkkül edirik və sənə tərəf döndük və sənə tərəfdir qardaş. Həmd, şükür, tərif, sana, saya sayılmaq, uca tutulmaq, yad edilmək, ən gözəl adların, ali sifətlər, müqəddəs bilinmək, hər cür şükür, tərif, sonsuz sayda şükür, tərif Allahımız sənin üçündür.
Sənsən Rəbbi aləmlər. Allah razı olsun sizlərdən. Allah'a salamı, salavat olsun üzərimizdə, rəhməti, bərəkəti olsun. İnşallah Allah'ın izni ilə qismət olasa yenə görüşərik. Məndən sonra çıxış edəcək qardaşımdan üzrxahlıq eləyirəm. Bir neçə dəqiqə onun vaxtına müdaxilə etdiyim üçün. Allah'ımıza sonsuz sayda şükürlər olsun. Allah bizə bu imkanı verdi. İnşallah qismət olarsa yenə də görüşərik. Həm də Allah üçündür, Rəbbidir aləmlərin.